Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti vətənin müdafiəsini qanunla müəyyən edilən vəzifədən əlavə özünə mənəvi borc bilən vətəndaşlara göstərdikləri yüksək vətənpərvərliyə görə bir daha təşəkkürünü bildirib. Bu barədə bir qaza dövlət xidmətindən məlumat verilib. Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatla əlaqədar xidmətin aparatına, yerli idarə, şöbə və bölmələrinə könüllü olaraq cəbhə bölgəsinə gedərək döyüşmək və lazımı köməklik göstərmək istəyən vətəndaşlarımız tərəfindən çoxsaylı müraciətlər daxil olmaqdadır. Xatırladaq ki, vətəndaşların hərbi xidmətə çağırılması müvafiq normativ hüququ aktlara əsasən həyata keçirilir. Hazırda Azərbaycan Silahlı Qüvvələri qanunvericiliyinin tələblərinə uyğun olaraq kompleksləşdirilib. Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi Azərbaycan ordusu tərəfindən təmin edilir. Bu səbəbdən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bildirir ki, zərurət yarandığı halda ehtiyatda olan hərbi vəzifəlilər mövcud qanunvericiliyin tələblərinə əsasən xidmətin yerli struktur bölmələrinə çağırılaraq ölkənin müdafiəsinin və dövlətin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə müvafiq tədbirlərə cəlb edilə bilərlər. Lakin bu gün belə bir zərurət üçün heç bir əsas yoxdur, məlumatda vurğulanıb.